Hastalar bir adamla gelirler, hep burada şatırlar. Onların bimariye alerji vardı. Onlar çok reklam edemeyin. Büyüğüne geldi, elmanelde rastı bu kanun tayidi olunup her şey söyleyebilmez. Ben de şu daha o biri keşfetler de alınmadım durup hakkı sevmemiştik değil. Rengirliğe koydular. Bizde hiç rengirliğe bir ihtiyacımız yoktu. Bunlara denen çok bize taş atmasınlar. Bu Alvriza Nazmi diyor, o birisi diyor, o birisi. Kadın satan da özleridir. Bizim milletimiz o işlere bakmazlar. Eğer bizi eşitirler, öyle kadın satan da özleridir, diğer bağırsak satan da özleridir. Adem Furuşka özlerdi, Vatan Furuşka özlerdi. Biz hiç kare deriz. Vaktin hayır olsun kurulası. Teşekkür ederim. Ben yani sağ olun. Her halde yani isteyirik ki biz onların edebiyatından zad olmasında. Biz onları kadın, ben onları kadın satan demirim. O bize değirse o değir, o desin. Ama ki o onun öz terbiyesini görsedir. Öz dəxlaqdan danışır həmişə. Tək o deyil ki, yani dostunu aparıb oteldə onun nə bilim, gecə hansı televizyona baxdığının rekordunu saxlayan əxlaqdan danışa bilməz heç bir zaman. Yəni, bilirsiniz, bunlar boş verin geçsin. Biz siyasi məsələdir burada. Biz deyirik ki, Azərbaycan hərəkatının xəttləri vardır, istəkləri vardır, şəffaflıq var bu hərəkətdə. Bu hərəkətdə üstörtülü bir məsələ qalmayıbdır. Onun müxalifləri bu tipli insanlardırlar. Ve bunun adını ben bugün çektim. Ona göre ki, çok üzülür insanlar, rahat olur ki, bizim adını koyan milli sayt, öğrenci adıyla gələ sayt açsa, sonra gələ bu tipli insanların yazısını koya ora, bunun adı bəhs, söz azadlığı deyil. Bunun adı bəlbəşuyu, ne deyirsən deyil. Yani bu Azerbaycan hərəkatının içinde adamlar vardı ki, bunlar murdarlıqdan o tərəfə keçiblər. Bunların gerek adı çekilmiyor, bunların gerek yazısı heç yerde oxunmuyor, bunların gerek səsi bata. Çünkü bizim için başı aşağı salan bir işdir bu işler. Onun için biz getirdik, yoksa ne işimizde? Əcəbşir'den buyurun lütfen, Əcəbşir'den eşitirik sizi. Əcəbşir'den, buyurun, buyurun lütfen. Səsim var Cəhmət, ben. Buyurun, səsiz var, ben. Diyorum ya, size ve tamam çalışanlara, günümüzde Azerbaycan yolunda çalışanlara selam edelim. Gəldim buyurdu ki, zəng açdım ki, biz sahib demokrasini bu qanun əsasidə bizə əsl 15-də vermişdilər. Yadınızda olsa. Bir qismət, bəli. Bəli, bir adı vermişdir. İndi o federal həmən də mənənisdir. Bunlar öz qanunlarına, özdə müştəyitlər filanlar. Bu əsli, bu həqqi bizə veriblər. İndi 30 neçə ildir hanı vəz bunu verirlər. Yəni özünüzü alınatmayın, bunların sözüyle şey eləməyin. İran nəm nə başa tənəmən nə olay da getdi, olay getdi arxaya, olay çoxdanın planı idi. Biz dahi stadion mədə bizim özüm, mən özüm gedəyəməzdi. Bizim səsimiz indi eşidilik, dünya baxır da özü-özü güldürməyin, gəlib millətin ciddinə əlləşməyin. Valla bu o korda tərəkatı, min nənə belə oyununa gəldi, Səttərxanı nədə səsilə illə şeylədilər. Hələ öz deyişiklərinə ki, Fərdoğusu orası sınaməni yazmışdı. Rüstəm Özoğlu'nun bir dən namətli ilə vuruyam, İsmənliyə. Bunların işi arxadan vurmadı hamısın. Allah mühün özümüzü, Allah mühün. Gəlib bəzi-bəzi ilə İran şairləri ilə baba, bəsdir da, biz özümüz böyük milləti. Olay bilirlər, biz olmadıq, biz getdik, Tehranla gedik. Tehrandakı bəyə yaxıddı. Düzdür, çoxlarımız da satmışıq. Ulan, vəli o gedir, sat getdikdə, bizim bu işimiz gələcək, üzə çıxacaq, biz gələcək. Bunu ərxeyin olun ki, siz biz nə mənə şeylə burada çoxdur. Bəzə şeydə çoxdur azadlığımız. Yəni azadlığımız da istiqlaldan sonra ayrı zatda bizim ələ gələ bilməz. Sağ olun, mən çox danışdım xəttə gözləyənlər və sizi və tamam sizləri Allaha tapşırıram. Sağ olun. Məndən bu qədər. Çox təşəkkür edirəm, sağ olun. Kərəcdən bir telefonumuzu qəbul edirəm. Buyurun, Kərəcdən. E-mail ilə gələn suallara da qayıdacaq. Buyurun lütfən. Alo, salam Ahmet Bey. Salam. Yorulmayasın. Hoş gördük. Səliyle göl bulandıyılış, ərzişi də yoxdur. O cəhə özü şəxsiyyətlərdən ab aparaq. Bax, biz elə Azərbaycanlı referendumun tərəfdarıyıq. Vəli, nəzir getirir, Zarvanilən əli ilə Ahmet Bey. Bəli, bəli. Zarvanilən əli ilə gələ öz mənatəzimizdə, öz məmləkətimizdə, yəni Azərbaycan şəhərlərində. Kətdəndə referendum alına, rəy alına, sazmamilələrinə.
onda bilinək, onda görünək ki, Azərbaycan milləti 30 milyondur, Əhməd bəy, 35 milyondur, 42 milyondur Azərbaycanlılar. Yaşayırıq Azərbaycanda. Bəli. Onda bilinək ki, biz İran istəyirik, ya Federal istəyirik, ya İstiqlal istəyirik. Biz Azərbaycanlılar, indi mən elə özüm Kərəşdə, Tehranda görürəm də, eşikdə, küçədə, bazarda, hər kəsi danışırsam, deyib, baba, biz də yorulmuş, biz İstiqlal istəyirik. Bəli. Biz Azərbaycanlılar İstiqlal istəyirik. Doğru. Bir də, əyədə, də, bu işdə olmadı, Əhməd bəy, mən elə özüm bir dənə, tək özüm Azərbaycanın qadınlarının nəmayəndəsi biz eləyə bilirik, silah alaq, əlimizə cəng eləyək faslanan, taf faşizminlə cəng eləyək, o hədəfədə yetişən məsələyə qəbul eləmi elə də Cumhur İslamı və əlimlə görünür də nə hərəkət olacaqdır. İndi mənim də iki dənə siyasət apayacaqlaya, Zavvamilər bərəndə oldu, gəldi, referendum aldı, biz hədəfimizə yetişdik, Azərbaycanın istiqlalına yetişdik, çox heç çox yaxdı. Bəli, olmasa da biz Azərbaycanla qorxmaz insanıq. Biz qorxmuruq, Əhməd bəy. Biz elə əsləhana aldıq, mübariz eləyək. Da, öz haqqımızı, öz topraqlarımızı saf faşizmdən alaq. 100 ildə ki, bizim mübarizləmiz ki, ya Güneydə, ya Şumalda, ya Quzeydə, ki, mübarizə ediblə istiqlala xatir, şəhid olublar bu yolda, biz onların qanının qoymaq sökülə hədərə gedə qanları. Biz hədəfə yetişəcəyik. Mən özüm şəxsən, Əhməd bəy, Təbrizə bir yekə meydan düzəld edilər. Yekə düşənlərin qabandadır. Ora mən elə özüm, elə Təbrizə də demişəm, elə buyda da demişəm. Ora Paytan meydanıdır. Mən şəxsən elə Azərbaycan qadınlarının nəmayəndəsi Paytanı, Azərbaycan Paytanı ikindi şumalda əsir o Paytan, ona canım da qurban. Elə bu tərəfdə də hamam Paytanı alıb tutub gedəcəm o meydanda. Vuracaq o meydana istiqlalımız alacaq. Yəni canımız da, malımız da bu yolda kestə şəhid də olsa, bir kere hədəfimizə yetişəcək Əhməd bəy. Doğru, çox təşəkkür edirəm. Yaşasın Azərbaycan. Çox sağ olun, çox sağ olun, çox təşəkkür edirəm telefonunuzdan. Eşidəcəyik sizdən yenə də. Sağ olun. Tehrandan sonra Pakistandan alacaq. Tehrandan buyurun lütfən. Tehrandan. Əli salam, pəncəsən xeyir olsun. Xoş gördük, buyurun. Əhməd bəy. Əvvələ bir o ayı müridinlə və ayı nəzərlə burasında bir şirkətim var. Buyurun. Bu dostumuz ki, Amerikadan təmaslaşmışdı, o duydular da. Amma mən izafə edim dərsinə. O 7 Oxford səhv eləməsən. Bu paltarikdə 2 saat tamamlanmışlar. Cənab ayı Ənsari bəy, ayı Süleymani bəy. Bəli. Orada təşkilləri də var idi. O tərəfdən ayı digər sədri vardı. İlə bir tepkdə də vardı. Ayı muridi çox qəşəh. Axırda qaça-qaça ki, istədi qaça. Mənim vəxtim yoxdur. Mən bir ayrı cələsəm vardı. Axırında o əsən öz xəttiməşin dedi, yaşasın Azərbaycan payəndə İran. Dəqiqə bu kəndə mənə deyim. Onlar ki, eşidir. Cənabı Ənsarı bəy, əgər təşviz vardır, təmas tutun, mən sözlərimi təyid edirəm. Əbətə o təyidiyə söhbəsdir, YouTube-da vardır. Axırda deyir, mən vəxtim yoxdur. Əzəm bir xidmətcə ki, payəndə İran, xudafiz. Payəndə İran qəşək deyir. Necə ki, ay nəzmi, elə necə yaxdırsınız, mən bayaqdan istəyirəm, tutam bunu deyəm ki, siz buyurdunuz da, elə əvvəlində telefonu asılmamışsın qabaq. O pərçəmin vurub da, dedi, şərəfli millət öz bayrağı altında yaşır. Ağayın əzmi, şərəfli milləti İrandır, elə öz bayrağı altında yaşır. Orası, onun cavabı. Hədə ayı ziyar sətri əldi danış, yəni idaməsində danışır ki, o ağa qarşı dedi, yox, mən qarşmamışam, amma mənim də vəxtim yoxdur, siləm biləm. Ayı Süleymani bəy çox qəşəng söz dedi biləsinə. Dedi ki, bu elə faslar kimi gəlir danışır, qulu qaçır gedir ayı muridi. O elə faslarla işi kimi ləncəm verir. Onun ki, ağayı sədrə əşrafı da mən bir dənə sualım vardı. Mən 35 milyon deyirik, 30 milyonu deyirik, 20 milyonu deyirik, hatta 1 milyonu İranda. Mən bir dənə Azərbaycanlı bir dənə sualım var. 1 milyonu olaram ya, yox. Ayı sədrə əşrafı, əgər mən səsini eşitsəm, bunvarı bir dənə Azərbaycanlı mənə cavab deyə verirsən. Verməsən, saytlərdə, hər qədər yazacaq, bu sualı soracaq. Demək ilə, mən sənə cavab verirəm, mən bir dənə böyük bir siyasım bunu. Mən bir Azərbaycanlı, sən mənim nümayəndəm deyirsən, Praka. Sən o danışıqda ki, kreşdən qabaqdır bu tarixi. Buyurdun, mən istifamda istifa vermişəm. Sən bir nümayəndəcə, hansı Azərbaycan deyirsən istiqlamda, danışmıyorsan federal barəsində, İlandan ta maku etsən, göz federalı Kurdistan eləməyib biləcə, sən cavab verməyirsən orada. Mən Ayşəyə bədənə eləşim yox. O heç. Mən Ayşəyə sədir ki, buyururlar ki, mən istifa verdim istiqlamda, sən niyə getdik sən məpirəkə? Dubara bilən istəmələdilər, dubara zəm getdin. Nəzir ol, bu sualım. İndi qarək qardaş qıbrıslandımı. Mənə səsim var? Bəli, vardır, buyurun. Bə.
Referendum qardaş, baxın bir